Ailədaxili münaqişələrin 70%-ni mediasiya vasitəsilə həll etmək mümkündür. Bunu Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri müavini Aynur Sofiyeva ailədaxili mübahisələrin mediasiya prosesləri vasitəsilə həllində psixoloqların rolu mövzusunda keçirilən konfransda deyib. Vurğulanıb ki, son zamanlar nigahların sayında azalma, boşanmaların sayında isə artım müşahidə olunur. Ailədaxili mübahisələrlə bağlı müraciət edənlərin çoxunun sosial dəstəyə ehtiyacı olduğu açıqlanıb və bildirilib ki, ailə institutu məsələlərində əsas addımlarından biri də prosesə psixoloqların cəlbidir. Ailə məsələləri xüsusi yanaşma tələb edən məsələlərdir, həssas yanaşma tələb edən məsələlərdir və ailə məsələlərinə məşğul olan hər bir mütəxəssis, belə deyək, psixoloji yanaşmanı bilməlidir. Yəni, psixoloqların bu prosesə cəlb olunması bu çox vacibdir. Sosial Xidmətlər Agentliyi Mediasiya Şurası yarandığı ilk dövrdən əməkdaşlıq memorandumu imzalamış və ölkəmiz üçün yeni olan mediasiya xidmətinin tətbiqinə dəstək vermişdir. Ailə daxili mübahisələrin həllində mediasiya prosesinin tətbiqin olduqca vacibdir və bu zamanda əlbəttə ki, psixoloqların, sosial işçilərin bu işə cəlb olunması mütləqdir. Daxili İşlər Nazirliyinin artıq bir ildən artıq müddətdir ki, mediasiya şurası ilə qarşılıqlı əlaqəsi mövcuddur. Ailə daxili mübahisələrin həlli istiqamətində təbii ki, mediasiya şurasının xüsusən də psixoloqların rolu danılmazdır və Daxili İşlər Nazirliyi tərəfindən də münaqişəli ailələr profilaktik qeydiyyata götürülür və ayda bir dəfədən az olmayaraq həmin münaqişə tərəfləri ilə profilaktik söhbətlər aparılır.